Alyona Əliyevaya dəstək videosu paylaşan məşhurlara səslənirəm. Blogerlərə, aparıcılara, müğənnilərə, aktyor aktrisalara, hətta bəzi siyasətçilər belə var idi. O qədər mənə gülməli gəlirdi sizin o paylaşımlarınızı görəndə. Tam səmimiyyətimlə də dilə gətirəcəm bunu. Mənə görə o ya yaltaqlıq idi, ya da sifarişli şəkildə olunan paylaşımlar. Yox, madem ki qadın dayanışmasının tərəfdarısınız, o zaman sizi bugün var edən, sizi izləyən, pul qazanmağınıza səbəb olan xalqın yanında olun. Hicablı insanların, qızların yanında olun. Bugün onların hicablarını açmağa vadar buraxılırlar. Məktəblərə buraxılmırlar, təhsil almaqlarına mane olunur. Bax, onlara dəstək videoları paylaşın. Alyona Əliyevanın sizin dəstəyinizə qəti şəkildə ehtiyacı yoxdur. Onu alan alıb, lap deyək ki, o qarayaxma kampaniyasında olunan, deyilən kimi keçmişi o dilə gətirilən kimidirsə belə, onu alan alıb və onun arkasında dağ kimi qaynatası, qaynanası və böyük bir ordusu var. Sizin mənim sözümlə onu taxtından, tacından heç kəs endirəsi deyil. Biraz gülünç olmayın. Həqiqətən də gəlin düzgün yerdə, düzgün insanların və düzgün zamanda birlik olub lazımlı mövzuları ictimailəşdirək. Çox rica edirəm. Hicablı qızlar təhsilə mane deyirlər. Və belə bir mövzuya da toxunum ki, madem siz bu qədər təhsilə önəm verirsiniz, qızların, gəncliyin, uşaqların gələcəyini düşünürsünüzsə, məktəb şagirdlərinə satılan narkotik vasitələrin qarşısını alın. Narkomaniyanın sayı günü-gündən çoxalır. Ən çox da elə məktəb şagirdləridir bunlar. Belə şeylərə mane olun. Məktəbdə min bir bəhanə ilə yığılan pullara mane olun. Bugün direktorlar məktəblərdə at oynadırlar. Məcbur şəkildə öz ad günlərində, 8 martlarına, bayramlarda pul yığdırırlar. Belə şeylərə mane olun. Yaxşı, cəmaatın hicabı onların özünün dini inancıdır, seçimidir və kimsə də dilə gətirirsə ki, onlar məcbur şəkildə onu bağlayırlar. Ataları məcbur edir, anaları məcbur edir, özləri bilər. Bu onların övladıdır. Mənim övladımı necə yetişdirəcəyimə siz qarışa bilmərsiniz. Eləcə də onların uşağına. Nəyi pisdir ki? Qapalı şəkildə, əxlaqlı, gözəl bir geyimlə gəlirlər. Sizin uşaqlarınıza pis örnək ola bilməzlərlər qəti şəkildə. Cəmaatın seçimlərinə qarışmayın. Onlar sizin başınızı bağlamağınıza məcbur şəkildə müdaxilə edirlər, əsla. Çünki hicab məcburi şəkildə taxılan bir baş örtüsü deyil. Bu içdən gələn bir sevgi, Allaha olan hörmət, itayətdir. Və mən burada onu deyə bilmərəm ki, biz taxmırıqsa, biz daşqalaq olunası bəndələrik. Kimin ümumiyyətlə Allahın gözündə, Allah qatında hansı zirvədə olduğunu bilə bilmərik. Mən bu gündə hicab taxmadan elə gözəl əməllər sahibiyəm ki, çox şükür Allahıma. Atasız uşaqların qarnını doyurmaqla məşğulam, xəstə ehtiyaclı balaların əməliyyat pullarını toplamağa dəstək olan insanam. Mən düşünürəm ki, 5 dəfə başımı o möhürə qoymaqdan daha gözəl işlər görürəm. Bu da mənim düşüncəmdir. Amma onu edənlərə də qarşı deyiləm. Sonsuz hörmətim var. Edirlərsə nə xoş onların halına. Bəlkə mənə nəsib deyil. Bəlkə mən ona görə hicabda deyiləm. Amma mən də başqa bir gözəl əməllərin sahibiyəm. Yəni, mən özümü onlarla və sizin kimi başı açıq olan bəzilərdən danışıram. Əxlaqsızlardan danışmıram. Onlarla müqayisə edib demirəm ki, biz onlardan aşağı insanlarıq səviyyəcək. Yox, sadəcə hər kəsin fərqli bir dini baxış açısı var. Mən məcbur şəkildə hicab bağlamaram şəxsən. Bu mənim içimdən gələn bir şey olmalıdır və onun ağırlığını, məsuliyyətini dərk etməliyəm. Bugünkü gündə mən onun ağırlığını qaldıra biləcək bir xarakterə sahib insan deyiləm. Tam da etiraf edirəm bunu. Amma dilə gətirdiyim məsələ budur ki, siz heç kimin balasının geyiminə qarışa bilmərsiniz. Hər kəs öz balasından belə deyək, cavabdehdir və siz deyə bilmərsiniz ki, onlar məcbur göndərilirlər deyə, bağlatdırıb göndərilirlər deyə. Biz ona qarşı çıxırıq. Siz cəmaatın balasını belə düşünənsinizsə, məktəbinizdə %100 sizin uşaqlarınızla bir yerdə oxuyan o qədər kasıb uşaqlar var ki, onlara dəstək olun. Ayaqqabılara cırılanda onlara ayaqqabı alın. Nə bilim, hansısa bir dəftər, qələm, məktəb ləvazimatlarını, ehtiyaclarını gidərin. Eləyirsiniz bunu? Yox. Bir dənə məcbur şəkildə hicab bağlatdırılmağına qarşı çıxıb cəmaatın uşağını fikirləşirsiniz. Hər kəs öz evinin içinə baxsın. Öz yoldaşından cavabdeh olsun, öz balasından cavabdeh olsun. Cəmaatında dini seçimlərini qarışmayın. Biz din azadlığı olan bir ölkədə yaşayırıq. Bayrağımızda da yaşıl rəng İslam dininin, İslamın rəmzidir. Və deməyin ki, biz müsəlman ölkə deyilik. Bəli, biz müsəlman ölkə deyilik, amma dinə də heç kim qarışa bilməz. Çünki tolerant ölkə isə, tolerant ölkə olmaq nə deməkdir? Onun xüsusiyyətlərinin biri də elə dini seçimlərə qarışmamaqdır. İnsanlara dini azadlığı verməkdir. Bir tək tolerantlıq üzrən İraqlara qarşı çıxmamaqda
görülür, geyimə qarşı çıxmaq da görülür. Yəni açıq-saçıqlığa qarışa bilməz. O ölkədə heç kim üzdən İraqların at oynatmağına qarışa bilməz, amma hicablara qarışa bilər. Bir dənə tolerantlıq burada keçmir. Hər kəs həddini, yerini bilsin. Amma bir dənə onu bilin ki, siz özünüz öz əllərinizlə gələcəyinizi məhv edirsiniz. Və yaxud gələcəyimizin məhv olunmasına göz yumursunuz. Etməyin bunu. Xahiş edirəm. Bugünkü gündə hicablı, savadlı, yüzlərlə örnək qızlar var ki, 600-700 balla ali məktəblərə daxil olurlar. Bu da o deməkdir ki, hicab təhsilə mane deyil. Siz zəhmət olmasa uşaqlarınıza nəzarət edin ki, iPhone-ları alıb verirsiniz. Mən bunların da gözəl şahidi olduğum üçün bunu hal-hazırda nümunə kimi çevirirəm. Məktəbə gəlirlər dərs oxumağa yox, oğlanlarla cikildəşməyə, sevgi, eşq macerası yaşamağa. Yaxşı, amma bu hicablı qızlar bir çox hallarda, yəni bəlkə bir-iki istisnalar ola bilər. Hər kəsin içində başıboşlar var da. Onların da içində istisnalar ola bilər tək-tük hallarda, amma əksəriyyəti əxlaqı ilə, ədəbi ilə, o baş örtüsünə hörmət qoyaraq, böyük bir sevgi duyaraq, içdən onu bağlayıb gəlib sırf dərsini oxuyur. Ona görə də bu gündə çox gözəl göstəriciləri var onların. Yığdığı ballardan görsənir bu. Xahiş edirəm, hər kəs öz işi ilə, öz balası ilə məşğul olsun. Mənim gələcəkdə balam şəxsən hicab taxmaq istəsə, mən ona heç bir zaman qarşı çıxmaram. Baxmayaraq, mən özüm hicablı deyiləm. Bu da belə. Hörmət etmək lazımdır. Hər kəsin dini seçiminə hörmət etmək lazımdır. Mənim hörmət etmədiyim bir tək üzdən İraqlardır. Onların apardığı təbliğatdır. Çünki həqiqətən də onlar gəncliyi məhv edirlər.